Baxırıq 21 nömrəli suala. Verilmiş üçlərə ideal qazın təzyiqinin temperaturdan asılı qrafiki verilmişdir. İdeal qaz A halından B halına keçərkən qazın həcmi və konsentrasiyası necə dəyişir? Deməli, bu sualda gördüyünüz kimi təzyiqin temperaturdan asılı qrafiki verilir, qazın həcmi və konsentrasiyası soruşur. Bunu Mendeleyev-Klaperon təlimindən əsasən, baxın bu şəkildə yaza bilərik. Bunları buradan bir izofor prosesə çevirək. Bax, iki dənə izofor prosesimiz olur, düzdür mü? Bu VA-dır, bu da VB-dir. Burada indi biz həcmi necə ifadə edə bilərik? Bax, Mendeleyev-Klaperon təlimi nə idi? PV bərabərdir, mü, R, T. Buradan həcmi alsam, nə olacaq? Mü, R, T bölünsün P. Baxın, burada maddə miqdarı sabitdir. Çünki kütlə sabitdir, M bölüm sabitdir. R sabit. Qaldı burada nə? Temperaturun təzyiqi olan nisbət. Yəni həcm burada temperatur bölünsün təzyiqlə mütənasib. Bunu indi qrafik üzərində necə göstərə bilərik? Baxın, qrafikdə temperaturun təzyiqə nisbəti, yəni qısaca belə deyə bilərik. Aşağının yuxarıya nisbəti. Baxın, yuxarının aşağıya nisbəti verir tangens alfa. Aşağının yuxarıya nisbəti olur kotangens alfa. Deməli, bu ifadə kotangens alfaya bərabərdir. Bax, bucaqlarımız, bax, bu B-dəki bucaqdır, bu da A-dəki bucaq. İndi, kotangens alfada belə bir şey var da, yəni bucaq azaldığı zaman, bucaq azalanda qiyməti artır. Yəni, bucaq azalırsa həcm artır deməli. İndi baxın, A-dan B-yə keçdiyimiz zaman, bax, A-dan B-yə keçəndə, A-dakı bucaq bax buradır, B-dəki bucaq isə bura. Bucaq azaldı, düzdür mü? Bucaq azalsa həcm nə olur? Artır. Deməli, A-dan B-yə keçəndə həcm artır. O zaman A-dakı həcm, B-dəki həcmdən demək ki, kiçikdir. Həcm artır. Bax, həcmimiz artır. Bəs konsentrasiya nə olar? Baxın, konsentrasiyanda belə tapa bilərik. Konsentrasiya dediyimiz nədir? Vahid həcmdəki molekul sayı, düzdür mü? Yəni, N-in düsturu N bölünsün V-dir. Burada kütlə sabit olduğundan molekul sayı da sabitdir. Qabın içərisindəki molekul sayı sabit. Və konsentrasiya ilə həcm tərs mütənasibasıdır. Deməli, həcm artıbsa, o zaman konsentrasiya nə olacaq? Azalmış olacaq. Deməli, həcm artar, konsentrasiya azalar. Doğru cavab olar B variant. Geçirik 22 nömrəli suala. İçərisində ideal qaz olan birləşmiş qablarda B porşenini tarazlıqda saxlayaraq A porşenini H bölü 2 qədər aşağı sürüşdürsək, təzyiq necə dəyişir?